Sen yazmak için yaranmışsın. Hayatında bundan güzel, daha değerli bir söz belki de duymamıştı. Yazırdı, özüne dönme için. Yazırdı, sonsuz denizlerde, mavi sular aynasında ebedileşme için. Bakı'da dünyaya göz açmıştı. 1921 ilin Bakılıların qora bişirən dedikleri isti bir avqust günündə. Orta məktəb illərində oxuduğu yeniyetməlik çağları o qədər də asan keçməyib. 1937-ci ilin represiyası canında qorxudan daha çox ruhunda dərin çapıqlar açmış. Yaraları ömrünün sonuna dək sızıldamışdı. Elə ki, şöhrətin zirvəsində olanda belə, Müşviqin nakam taleyi gözünün önündə bir heykel kimi ucalmışdı. Ən çox sevdiyi şair Müşviq idi. Şair Müşviq. Deyirdi Müşviqdən bir daha doğulmayacaq. Ən çox dəyərləndirdiyi yazıçılardan biri Mir Cəlal idi. Deyirdi, yaxşı yazıçı olmaq o qədər də çətin deyil. Ləyaqətli insan olmaq çətindir. Mir Cəlal məhz yaxşı insan idi. Dostluq etdiyi qələm sahibləri də o dövrün çox məşhur, həqiqəti deyən insanlar idi. Bəxtiyar Vahabzadə, Məmməd Aslan, Məmməd Araz. Yəni, bax, bu adamları çox sevirdi. Nə gözəldi, nə əzizdi o çağlar. O zamanlar ki, bağa yığışar, poeziyanın əlçatma zirvələrində qanad açardılar. Nə yazıq ki, ələ düşməz oldu o çağlar. Bilməzdi ki, o bax, bir ömür boyu həzin xatirələrin qaranlıq kölgəsi tək hafizəsində yaşayacaq. Və bütün bunlar uzun illər sonra rəngbərəng yuxularda əksini tapacaq, mürəkkəb, faciəli epoxanın tarixi ədəbi sənnaməsi uşaq hafizəsinə qazınmış o gözəl insanları, günahsız qurbanları, bütün haqsızlıqlara etiraz kimi bu əsərlə əbədləşdirəcəkdi. Müşviqin söylədiyi yalnız ağac şeirini yaddaşını həkk edib əzbər deyən balaca qız şairi necə də heyrətləndirmişdi. Bunları xatırlamaq qəlbini xoş duyğularla doldursa da, Müşviqlə bərabər Hüseyn Cavid, Salman Mümtaz kimi neçə-neçə işıqlı insanı məhv edən xudbin, Ləyaqətsiz danosbazları nifrətlə anırdı Ələviyyə xanım. Müharibənin ağır, sərt illərində Ələviyyə ailənin qayğısını və zəhmətini öz kövrək zərif çiyinlərinə alıb Sumqayıt şəhərinə gedir. Mən fikirləşirəm ki, neçə yaşı olardı onda Ələviyyənin? 20 yaşı gedir və ora işə düzəldir. Necə işə düzəlir? Dava dərman istehsal olunan bir yer idi. Cəbhə üçün hazırlanırdı bu dava dərman. Sumqayıtın kimya zavodunda bu işə düzəlib və öz və ailənin bütün zəhmətini, qayğısını öz üzərinə götürüb. Elə sonraki illərdə də. Əgər 3-cü kursda tibb universitetini tərk etməsəydi, bəlkə də yaxşı bir həkim olacaqdı. Amma yox, yazıcı olmaq istəyi üstün gəldi. Filologiya fakültəsini bitirib, iki həyatdan birini seçdi. Yazıcı oldu. Ədəbi aləmə ilk adımını İki Həyat adlı hekayəsi ilə atan Ələviyyə Babayeva qələmə elə sarılıb, zəhmətsivərliklə yazıb yaradıb ki, ömrünün yetkin çağlarında bir mənəm, bir 63 kitabım və dostlarım deməklə heç də yanılmayıb.
Ədəbi tənqidçilər şöhrətpərəstlikdən, mənəmli iddiasından uzaq, özünü ədəbiyyatın sıra nəfəri adlandıran Ələbiyyə Babayevanı yüksək qiymətləndiriblər həmişə. Ələbiyyə Babayeva 20-ci əsr Azərbaycan ədəbiyyatının ən görkəmli, əsərləri ən çox oxunan, ən çox satılan, ən çox sevilən və ürəklərdə heykəlləşən nadir yazarlarımızdandır. Sənət həyatında nə qədər uğurlu olubsa, şəxsi həyatında da uğurlu olub. Şəxsi həyatı da könlü istəyən kim olub. Amma onun nə qədər çox sevilibsə, ailəsində həyat qurduğu, ömrünü, gününü bağladığı ömür gün yoldaşı başqa millətdən olduğuna görə daha çox əzab çəkib. Tənələrə, qınaqlara məruz qalıb. Ona görə də bəlkə sabah olmadı romanında qardaşı məşhur rəssam Rasim Babayeva həsr elədiyi o möhtəşəm romanda Ələbiyyə Babayeva maraqlı insanı titrədən fikirlər söyləyir. Hər şey ötüb keçəcək. Bizə belə deyiblər, belə öyrədiblər. Amma keçməyənlər də olacaq. Daşlar, qayalar keçməyəcək, qalacaq. Xəzər qalacaq. Abşeronun xəzrisi, gilavarı qalacaq. Və bir də ümid qalacaq. Mən uşaq yaradıcılığımda Ələbiyyə Babayevanın mühüm rol oldu və əgər o mənə deməsə idi ki, mən onunla görüşməsə idim ki, o get, bizə uşaq şiirləri lazımdır. Hətta bu hadisənin özündə ona danışdım ki, mən bunu düzdür, bəzi adamlara danışarsan gülməli gələr ki, yəni şiir götürüb pambıq planıdır ki, 200 kilo pambıq yığdım. Və mənim nəzərimdə həm də plandır. Və mənim nəzərimdə bu materiallar mənim beynimdə var. Subay olasan, bu qədər uşaqları çox istəyirsən. Bu beynimdə yol var. Və həmin kitabda uşaqlarıma hansı xarakteri vermişdimsə, adlarını ora qoyanda, onlara qoyanda, onlar da həmin xarakterdə doğuldular. Və bax, Ələbiyyə xanımın, bizim hörmətli, gözəl yazıcımızın mənim həyatımda belə mühüm bir rolu oldu. 1936-cı ildə biz Əzizə xanımla ədəbiyyata bir yerdə gəlmişik. Heç yadımdan çıxmır. Həmin ildə dram teatrında Qurban Musayevin Qızıl Çeşmə əsəri səhnəyə qoyulmuşdu. O vaxtda cavan yazıçılara, yazıçılar ittifaqından premyeralara bilet verilirdi, paylanırdı. Mənim də yerim Əzizə xanımla bir yerdə idi. Antrakt vaxtı Müşfiq bizə yaxınlaşdı. Dedi ki, məndən soruşdu, dostsuz? Dedim, dost olmağına dostuq, ancaq indi yerimiz bir yerə düşüb. Bir yerdə çalışırıq, bir dərnəyin üzvüyük. Dedi, ancaq mən sizə baxanda elə bilirəm, başqa-başqa ölkələrdən gəlmişsiniz. Tamam ayrılırsınız bir-birindən. Müşfiqin sövq təbii ilə dediyi bu söz sonradan özünü doğruldu. Mən müasirliyin ahənginə düşdüm. Müasir həyata həsr olunmuş əsərlər yazdım. Əzizə xanım içə tarixliyin həmi özü elmlər namizədi, elmlər doktoru oldu, universitetin professoru oldu və yazdığı əsərlər də tarixi köklərə bağlı oldu. Ələbiyyə Babayevanın mövzu dairəsi geniş, əhatəlidir. Onun dolğun məzmunlu və maraqlı bədii əsərlərində uşaq təxəyyülünə uyğun şəkildə qələmə aldığı həyat hadisələri azyaşlı oxucunun dünya görüşünə faydalı təsir göstərir. Onlarda gözəl hisslər, səmimi duyğular, vətənpərvərlik hissləri aşılayır. Professor Qara Namazov. Əzizə Cəfərzadə Nasir xanımlar arasında Azərbaycan ədəbiyyatında tarixi romanların müəllifidirsə,
Bu sırada əzəmətlə dayanan Əleviyyə Babayeva da müasir Azərbaycan ədəbiyyatının dünya ədəbiyyatı ilə sintezini yaradan bir qüdrətli qələm sahibi idi. Yəni bir tərəzidə bunların yaradıcılıqları, bunların xeyirxahlıqları, bunların ağır işləri bərabər gəlirdi. Əzizə xanım deyirdi ki, mən həmişə Əleviyyə Babayevaya bizim xeyirxahımız deyərdim. Çünki o bir çox nasirlərin, bir çox qələm sahiblərinin müdafiəsinə qorxmadan, çəkinmədən qalxardı. Ötən əsrin 80-ci illərində Bakıda bir ədəbi birlik yaradılmışdı. Bu ədəbi birliyə o vaxt şair Vaqif İbrahim rəhbərlik edirdi. Mən də bir gənc kimi həmin ədəbi birliyin üzvü idim. Biz bu birlikdə tez-tez dövrün məşhur yazısı və şairləri ilə görüşür, yazdıqlarımızı oxuyur, onlara təqdim edir və rəyləri ilə, fikirləri ilə tanış olurduq. Belə görüşlər bir neçə dəfə Əleviyyə Babayeva ilə oldu. Əleviyyə Babayeva nəsrin bütün janrlarında qələm işlədən bir yazıçı idi. Ədəbi aləmə hekayə ilə qədəm qoyan Əleviyyə Babayeva bədii yaradıcılığa əslində şeirlə başlayıb. Onun hekayələrinin, roman və povestlərinin hər biri dərin müşahidə və həssas qadın ürəyinin keçirdiyi təlatümlərlə çulğalaşaraq ərsəyə gəlib. Ötən əsrin 70-ci illərində nəşr edilən Adamlar və Talilər romanı öz ideya, bədii istiqaməti ilə insan fəlsəfəsini ortaya qoyan bir əsər kimi yazıçıya böyük şöhrət gətirdi. Əleviyyə xanım 37-lərin qaranlığında əriyib yox olan insan taleyyələrinin faciəsinin şahidi idi. Bu səbəbdən insan düşüncəsi bir yazıçı kimi ona həmişə yaxın olmuşdu. Bizim çətin əsrimizdə ən çətini insan olmaqdır. İstər alim, istər sənətkar ol, istər xəstə baxıcısı, fərqi yoxdur. Əgər sən qürurla səslənən insan adına layiq deyilsənsə, heç kimsən. Əleviyyə Babayevanın böyük inamla yazdığı bu fikirlər Adamlar və Talilər romanındandır. O roman ki, 70-ci illərdə böyük əks sədaya səbəb olur. Əsər haqqında fərqli və maraqlı resenziyalar işıq üzü görür. Dəfələrlə təkrar-təkrar dərc edilir. O vaxtki tənqidçilərin bir fikri bugün də öz təsdiqini tapır. Əleviyyə Babayeva heç bir əsər yazmasaydı da, Adamlar və Talilər romanı bəhs edərdi ki, Azərbaycan ədəbiyyatında silinməz bir iz qoysun. Bugün biz bu izin cığırı ilə gedirik. Keşməkeşli illər idi müharibədən sonraki illər. Bu zamanda Əleviyyə bizdən, yəni mən və balaca qardaşımla, ikimiz də balaca idik, o bizdən heç vaxt öz zəhmətini, öz diqqətini və qayğıkeşliyini əsirgəməzdi. Mən indi deyə bilərəm ki, onun nəzarəti və diqqəti ilə böyümüşəm. İlk dəfə məni məktəbə aparan, təyin eləyən və dərsə aparan birinci gündən 19 yaşın məndən böyük olan bacım Əleviyyə olmuşdur. Elə sonrakı illərdə də o, deyə bilərəm ki, bax, yuxarı siniflərdə idim mən. O vaxtacan gəlirdi, birinci sinifdən başlayaraq valideynlər iclasına. Maraqlanırdı mənim oxumağımla. O mənə kömək eləyirdi dərslərimin yerinə yetirilməsində və heç təsadüfü deyil ki, mənə elə gəlir, mən də ədəbiyyatı sevdim onun kimi. Amma ondan fərqli olaraq ədəbiyyatçınas oldum. Yəni, bu sahəni seçib ədəbiyyatçınas oldum və indi yarım əsrdən çoxdur ki, Nizami Gəncəvi adına Ədəbiyyat İnstitutunda Dünya Ədəbiyyatı və Komparativistika, yəni müqayisəli ədəbiyyatçınaslıq şöbəsində işləyirəm. Azərbaycan ədəbiyyatı məsələləri ilə məşğulam, yəni onların tədqiqi ilə. Əleviyyə xanımın yaradıcılıq yoluna nəzər saldıqda, onun əsər üzərində nə qədər səbir və təmkinlə işləməsinə heyran olursan. Əleviyyə Babayeva ömrü boyu ədəbiyyata təmənnasız xidmət etməyi özünün vətəndaşlıq borcu sayıb. Yazıçı Süleyman Vəliyev. 20-ci əsrin ortalarında Əleviyyə Babayeva Azərbaycan ədəbiyyatında bir mərhələ təşkil etdi. Həm Azərbaycan dilinin saflığı, Azərbaycan dilinin qorunması, onun ən dərin qatlarına, incəliklərinə yenmək, kənd adamlarının,
ümumiyyətlə Azərbaycan insanının daxili psixoloji aləmlərini vermək, onların sevgilərini ifadə etmək Əlaviyyə xanımın yaradıcılığının əsas xüsusiyyətlərindən biridir. Əlaviyyə xanım Azərbaycan Yazıçılar Birliyində qəbul komissiyasının üzvü olub, tərcümə seksiyasının rəhbəri olub. Mənim uşaq şeirlərimə verdiyi xeyir dua bu gün də davam edir. Mənim Türkiyədə uşaq şeirlər kitabım çap olundu və demək olar ki, o şeirlər Əlaviyyə xanımın bəyəndiyi şeirlərdir. Sonra məni Yazıçılar Birliyində Uşaq Ədəbiyyatı Azərbaycan Jurnalında Poeziya Şöbəsi müdürüyəm. Amma Anar müəllim uşaq şeirlərimə görə Azərbaycan demək Yazıçılar Birliyində uşaq ədəbiyyatı seksiyasının rəhbəri təyin elədi. Bütün bunların hamısında Əlaviyyə xanımın rolu var ki, o davam edir. 1985-ci ildə Səni Axtarıram romanı çapdan çıxdı. Əlaviyyə xanım istər Azərbaycan Qadını jurnalında işlədiyi, istərsə də Gənclik nəşriyyatında baş redaktor olduğu dövrdə gənc və istedadlı jurnalistlərin yetişməsində böyük rol oynamışdı. Və bu illər boş keçməmişdi. Vaxtı gələndə müşahidə etdiyi gerçək xarakterlər romanlarının qəhrəmanına çevrilmişdi. Səni Axtarıram Əlaviyyə xanımın jurnalistlər və mətbuatla sıx bağlı olduğu bir dövrün sədası kimi yadda qaldı. Hamımıza yetəcək qədər böyük, bir-birimizlə rastlaşa biləcəyimiz qədər kiçik olan bu dünyada onun ən çox axtardığı insanlıq idi. Əlaviyyə Babayevanın şöhrətinə şöhrət gətirən Səni Axtarıram romanında da müəllif bu axtarışlarını davam etdirir. Jurnalistlərin çətin, maraqlı və təzadlı həyatından bəhs edən əsərdə bu yolun nə qədər keşməkeşli olduğunu ifadə edir yazıcı. Bəzən insan səadəti və ədalət uğrunda mübarizə aparan əsl jurnalistlərin bu yolda öz xoşbəxtliklərini qurban verdiyini də dilə gətirir. Əbəs yerə görkəmli tənqidçi Quluq Xəlilov bu əsəri böyük büsətli roman adlandırmır. Ədəbiyyatımızı beynəlxalq tədbirlərdə ləyaqətlə təmsil edən rus dilində o qədər sərras, o qədər gözəl, o qədər ifadəli və mənalı danışırdı ki, hamımızı şaşırdırdı və heyran edirdi qarşısındakını. O baxın, Əlaviyyə Babayevanın həmin o rus dilindəki nitqi, o rəvan nitqi əsərlərini də köçür. Əlaviyyə Babayev yazardı, senaristdi, tərcüməçidir. Gözəl tərcüməçidir, mükəmməl tərcüməçi. Rus ədəbiyyatından da Tolstoyu, Çexovu, Karolinkonu və neçə-neçə yazarı, hətta xarici ölkə yazarlarından da Azərbaycan dilini, əsərlərini peşəkarcasına tərcümə edib. Və o tərcümədə həm öz sözünü qoyub, öz dünyasının təfəkkürünü, öz Azərbaycan dil bilgilərini meydana qoyub, həm də yazarın üslubunu və dilini biz deyirik, tərcümədə 40% itirilir orijinal mətin, 40% itirir. Amma onun mətinlərində o 40% itməyib ki, bu dərəcədə sevilir. Əlaviyyə Babayeva ədəbiyyatın cazibəsini ömür boyu hiss eləmiş bir sənətkar idi. Yazıcı deyirdi. Ədəbiyyat sənət elə bir halədir ki, bu haləyə düşən adam heç vaxt xilas ola bilmir. Bu yolla irəliyənin bu yolda dönüklüyü yada düşmür. Və onu da vurğuluyurdu ki, daşlı kəsəkli çətin yollarda hər kəs bir fərd olaraq özü irəli getməlidir. Ədəbi mühit istedadın fikirlərinin istiqamətini dəyişə bilər, yolunu əyə bilər, ancaq yaradıcılığına meydan aça bilməz. Çünki burada hər kəs öz yükünü özü çəkməlidir. Dünya ədəbiyyatında əsasən qərb ölkələrdə belə mütərəqqi qadınların həyatına, fəaliyyətinə çox önəm verirlər. Onlar seçilir, onlara əhəmiyyət verilir.
Və mən çox sevinirəm ki, elm ədəbiyyatına da, elm dünyasına da Ələbiyyənin əsərləri gəlib çıxıb və orada maraq oyadıb elmi işçilərdə. İstedadlı yazıçımız Mənzər Hüseynova, həm də tədqiqatçıdır o. Ələviyyə Babayevanın müstəqillik illərində ədəbi fəaliyyəti, yəni ona həsr olunub məqaləsi, çox gözəl yazılıb məqalə. Bir şey məni orada çox maraqlandırdı, o yazır ki, Ələviyyənin ədəbi irsi ona görə yüksəkdir ki, əsərləri. Onun öz şəxsiyyəti yüksəkdir. Yəni, zəngin həyat təcrübəsi, zəngin dünya görüşü var, diapazonu genişdir. Bax, ona görə. Qarabağ hadisələri başlayan zaman soydaşlarımızın doğma yurd yuvasından didərgin düşüb. Çadır şəhərciklərində məskunlaşdıqları ən çətin vaxtlarda yazıçı bir vətəndaş, qadın, ana kimi o bölgələrə gedir, körpü uşaqların, qadın və qocaların ağır güzaranına şahid olurdu. O günlər sanki sənədli bir əsərə çevrilir. Tariximizin ağrı acı dolu bədii lövhəsini yaradırdı. Çadır şəhərciyində yayın isti günlərində olmuşam. Gil torpaqda ot ələf bitmir. Mal qoyun saxlamaq mümkün deyil. Su yoxdur deyə, əkin tikinti də yoxdur. Heç toyuq cücə də o istiyə, susuzluğa davam gətirmir. Ələviyyə Babayeva Kölgə adlı bir əsər yazmışdı. O əsərdə ilk dəfə olaraq quruluşun ağ yalanlarını onun gözünün içinə deməyi bacarmışdı. Bu çox qüdrətli bir işdir. Hətta ədəbiyyatşünas alim Əkrəm Cəfər deyirdi ki, elmi bədii ədəbiyyat nədir? Əgər bu sualı mənə versəydilər, deyərdim, gedin Ələviyyənin əsərlərini oxuyun, qiymətə baxın. 90-cı ildə bir söz dedi mənə, əgər Heydər Əliyev olmasaydı, mən vəziyyətim çox ağır olardı. O, məni prezidentin fərdi təqayütünə layiq görəndən sonra maddi durumum da düzəldi, mənəvi durumumda da bir yaxşılıqlar oldu. Bundan başqa, 2000-ci ildə Heydər Əliyev Çində olanda ona mənim Çin dilində çap edilmiş bir kitabımı veriblər, Adamlar və Talihlər kitabını. Heydər Əliyev çox məmnun olub ki, Azərbaycan yazısının, Azərbaycan ədibinin, özü də xanım ədibinin kitabı başqa ölkədə bu cür maraqla, məhəbbətlə qarşılanır və Bakıya qayıtdıqdan sonra deyir, mənə zəng etdi, deyir ki, Ələviyyə, mən çox sevindim, çox qürur duydum ki, səni xaricdə belə sevirlər. Ələviyyə Babayeva dünyasını dəyişəndən sonra Çingiz müəllim mənə zəng etdi, deyir, Ələviyyə xanımın bir vəsiyyəti var, mənim vəfatımı 15 adama bildirərsiniz. Bu 15 adamın içində mənim də adım var idi. Ələviyyə Babayeva belə vəfalı, onu sevənlərə belə sadiqliyi ilə seçilən bir şəxsiyyət idi. Ələviyyə xanım 94 illik ömür payını insanlıq üçün yaşadı. Heç kimi unutmadı. Nə balaca oxucularını, nə də ədəbiyyatın, kitabların dili ilə mənəviyyatını danışdırdığı insanları. Yüksək nəcib məziyyətlərdən sözləndə, sözün gücünə elə arxalandı ki, kimsə onda böyüdülmüş, yalanla pərdələnib süslənmiş, qüsur tapa bilməsin. Seyirli pillələrlə zirvəyə qalxdı. Ana dili ağlayan gördü. Dağlar üçün darıxdı. Hardasan dost, haraylayıb vidalaşdı. Əlvida, ədəbiyyat, salam, əbədiyyət.